Anda biz nəzərə almalıyıq ki, ölkənin təhsili onun gələcəyidir, gələcək iqtisadiyyatıdır. Təhsil alanların öyrənmə prosesinin təşkil edilməsi vacib məsələdir. O da öz-özlüyündə davam etdirilməlidir. Nə olursa olsun, biz təmin etməliyik ki, bizim uşaqlar, bizim yeni yetmələr öyrənir. Yəni, sözümün mahiyyəti ondan ibarətdir ki, qərarlar verilərkən ən asan və rahat qərarlar yox, ən səmərəli və ən düzgün hesab edilən qərarların verilməsi istiqamətində fikir mübadiləsi aparmışıq və bu mənada yaxşı və ya pis yox, ən uyğun olan, ən səmərəli olan seçim haqqında danışırıq. Ümumilikdə növbəti tədrisliklə bağlı sizi çox belə deyək, gözlətmədən istəyərdim ki, addım-addım mərhələli şəkildə təqdim edeyim. Ümumi məntiq bundan ibarətdir ki, bəli, təhsil müəssisələrinin fəaliyyəti bərpa edilməlidir, amma müvafiq yer, şərait, belə deyək, epidemioloji, sanitar vəziyyət nəzərə alınmaqla. Və təbii ki, biz nəzərə almalıyıq ki, verilən qərarların mahiyyətində differensial yanaşma durmalıdır. Differensial yanaşma nə deməkdir? Yəni, hər bir bir formula, yəni bir yanaşma bütün ölkə üçün uyğun olmaya bilər. Yəni, müxtəlif yerlərdə müəyyən mənada yerli şəraitə uyğun və yaxud situasiyaya uyğun düzgün qərar verilməlidir. Bu mənada həm də başqa bir məsələ isə bu qərarların verilməsində əsas prinsip təbii ki, öyrənənlərin yaş xüsusiyyətləri olmalıdır. Biz fərqinə varmalıyıq ki, ali təhsil müəssisələrində təhsil alan və təhsil verənlərin xüsusiyyətləri məktəbə qədər və ibtidai təhsildə təhsil alanların və təhsil verənlərin yaş xüsusiyyətlərindən fərqlidir. Bu mənada mən istərdim ki, biz artıq təqdimata keçək. Deməli, bildiyiniz kimi Azərbaycan Respublikasında təhsil ili, tədris ili sentyabr ayının 15-i başlayır və bu hələ də qüvvədə olan belə deyək, normadır. 15 sentyabr tarixində təbii ki, bütün təhsil müəssisələrində tədris bərpa edilir, amma da yenə də xüsusi şərtlərlə. İlk növbədə mən uşaq bağçaları haqqında danışmaq istərdim. Uşaq bağçaları ilə, ümumiyyətlə uşaq bağçaları ən müəyyən mənada mürəkkəb. Baxmayaraq ki, orada ən kiçik yaşlı uşaqlar təhsil alırlar, amma ən mürəkkəb təhsil pilləsidir. Niyə görə? Çünki uşaq bağçalarında biz təhsillə bərabər həm də qayğıdan danışırıq və qayğının onlayn və distant formada təşkili qeyri-mümkündür. Yəni, uşağa distant şəkildə qayğı göstərmək olmur. Bu mənada o cümlədə məktəbə qədər təhsil, təbii ki, biz başa düşürük ki, ayrı-ayrı ailələrin, işləyən anaların, belə deyək, iş şəraitinə təsir edən amildir. Eyni zamanda da təbii ki, 3-4-5 yaşlı uşaqların davranışının idarə edilməsi də ayrı bir sualdır. Bu mənada uşaq bağçaları ilə bağlı təklif edilən plan ondan ibarətdir ki, sentyabr ayının 15-dən başlayaraq mərhələlərdə əgər epidemioloji belə deyək, vəziyyət imkan verirsə, uşaq bağçalarının fəaliyyətinə start verilsin və sadəcə olaraq burada yenə də deyirəm, bir formula bütün ölkəyə bərabər şəkildə tətbiq edilmir. Gördüyünüz kimi biz sarı, şərti olaraq sarı və narıncı rənglərdən orada istifadə etmişik. Yəni, ilk növbədə o yerlərdəki virusun yayılması tezliyi daha aşağıdır. Yəni, daha az insan yoluxub, daha az xəstə var. Orada başlamaqla tədricən oktyabr ayının birinə qədər əgər hansısa pisləşmə, yəni situasiyanın daha da pisləşməsi müşahidə edilmirsə, uşaq bağçalarının mövcud, belə deyək, vəziyyət nəzərə alınmaqla müvafiq sanitar gigiyena epidemioloji qaydalara, belə deyək, əməl etməklə uşaq bağçalarının açılmasını təklif edirik. Ümumilikdə dövr olaraq biz 15 sentyabr, 2 noyabr tarixləri haqqında arasında danışacağıq və mən bunu biraz sonra daha detallı izah edəcəm. Məktəbə hazırlıq və icma əsaslı məktəbə qədər qruplar, bildiyiniz kimi ümumtəhsil müəssisələrinin nəzdində məktəbə hazırlıq qrupları fəaliyyət göstərir. Bu qruplarda təxminən bu il biz 120 minə qədər uşağın təhsil alacağını gözləyirik. Normalda, yəni ötən illərdə də bu təhsil, bu səviyyədə təhsil
deməli, oktyabr ayının birində başlayırdı. Həftədə 4 dəfə olmaqla 10 deməli, uşaqlar məktəbə gəlirdilər. Bu il isə uyğunlaşdırılmış modeldə biz bunu yenə də oktyabr ayının birindən başlamağı planlaşdırırıq, amma həftədə 2 dəfə olmaqla. Yəni bu təbii ki, sinif daxili sıxlığa təsir etmək baxımından ki, qrupların yarıya bölünməsi və yarı qrupun həftədə deməli 2 dəfə, digər qrupun da həftədə 2 dəfə gəlməsi şərti ilə. Daha sonra isə təbii ki, bu proses noyabr ayının 2-sinə qədər davam edir. İndi noyabrın 2-si haqqında danışmaq çox tezdir, amma o tarixə qədər əgər yəni proses zamanı hansısa yaxşılaşma, mən ümumiyyətlə sonda yekunda bu barədə fikrimi bildirəcəm ki, biz məktəblərin idarə edilməsini necə təsəvvür edirik. Amma proses olaraq noyabrın 2-sinə qədər bu rejimdə işləyə bilsək, mənə elə gəlir ki, bu təhsil sistemi üçün, təhsil alanlar üçün və təhsil verənlər üçün artıq müəyyən mənada uğur hesab edilə bilər. Ümumi təhsil müəssisələri haqqında danışanda, deməli 15 sentyabrdan başlayaraq biz düşünürük ki, birinci sinif, ikinci, üçüncü və dördüncü siniflər, başqa sözlə, ibtidai sinifdə təhsil alanlar tədrisə əyani şəkildə başlamağını planlaşdırırıq. Amma yenə də bu həftədə 2 və ya 3 dəfə olmaqla. Niyə 2 və ya 3 dəfə? Bu yenə də epidemioloji situasiyadan asılıdır. Belə ki, əgər epidemioloji situasiya imkan verirsə, biz həmin birinci siniflərin həftədə 3 dəfə gəlməsini, bir az daha, belə deyək də, saylar yuxarı, yoluxma sayları yuxarı olarsa, aktiv xəstələrin sayı yuxarı olarsa, 2 dəfə uşaqların məktəbə gəlməsini təklif edirik. 15 sentyabr tarixindən başlayaraq. Təbii ki, birinci siniflər, belə deyək, bu il 15 sentyabrdan bu halda bu təkliflər qəbul olunarsa məktəbə gəlməyə başlaya bilərlər. Bu sayda mən sizi sadəcə olaraq saylarla istəyərdim, tanış edeyim. İbtidai təhsil səviyyəsində biz təxminən 650 min uşağın məktəbə gəlməsindən danışırıq. Yəni, biz kifayət qədər böyük rəqəmlərdən danışırıq və təbii ki, bu qrupun 257 min nəfərə qədəri, yəni 250 min ətrafında olan hissəsi Bakı, Sumqayıt və Abşeron klasterına və yaxud zonasına düşür. Çünki bizim epidemioloji nöqtəyi nəzərdən ən mürəkkəb bölgəmiz Bakı, Sumqayıt və Abşeron ərazisidir. Digər bölgələrdə isə müəyyən mənada yoluxma riski daha aşağıdır. Amma mən buna qayıdacağım ki, niyə görə həmin bölgələrdə də biz daha ehtiyatlı davranırıq. Daha sonra təbii ki, gördüyünüz kimi sentyabrın 15-i digər siniflər, yəni 5-ci və 9-cu, 10-cu və 11-ci siniflərdə oxuyan şagirdlərin də təhsili başlayır, amma onlayn qaydada. Ümumiyyətlə onu qeyd etmək istərdim ki, 15 sentyabrdan həm əyani, həm də onlayn və yaxud teledərslər və virtual məktəb layihələri paralel olaraq davam edəcək. Yəni, bu özü-özlüyündə iki yəni, sistemi. Biz ən azı mart ayına qədər teledərslərin və virtual məktəbin növbəti ilin martına qədər davam etdirməyi düşünürük ki, bu özü, üçün, özü də bizim üçün bir əlavə resursdur. Məsələdən yayınmadan 1 oktyabr tarixindən biz 5-ci və 9-cu siniflərin yenə də mərhələlərlə məktəbə əyani şəkildə təhsilə gəlməsini planlaşdırırıq. Verilmiş situasiyadan asılı olaraq 2 və ya 3 dəfə rəqəmlər olaraq biz ölkə üzrə əlavə olaraq 737 min təxminən şagirddən danışırıq və Bakı şəhəri üzrə bu rəqəm 286 mindir. Yəni artıq əgər hər şey yaxşı gedərsə və bizdə belə deyək epidemioloji vəziyyət buna imkan verərsə, biz oktyabr ayının birində 1 milyon 300 min şagirdi uyğunlaşdırılmış proqramlarla və yaxud belə deyək hissə-hissə qarışıq proqramlarla məktəbə qaytarmağı planlaşdırırıq. Və nəhayət əgər yenə də hər şey uyğun bir rəqəmlərlə gedərsə, epidemioloji vəziyyət stabil olarsa, 15 oktyabr tarixindən 10-cu, 11-ci siniflərin sayı etibarilə ölkə üzrə təxminən 182 nəfər təhsil alanın məktəblərə qayıtmasını planlaşdırırıq. Burada mən nəyi qeyd eləmək istərdim? Ümumi təhsil müəssisələri ilə bağlı. Təbii ki, ümumi təhsil müəssisələrində bu saylardan əlavə 150 minə qədər müəllimin də və ümumilikdə 200 mindən biraz artıq müəllim, texniki heyət
və ümumi təhsil müəssisələrində işləyən insanların da məktəblərə gəlib getməsini təmin etməliyik. Siz yəqin bu işin belə deyək, ümumilikdə nə qədər riskli olmasından da əlavə, yəni bizim təhlükəsizlik məsələləri ilə də bağlı müəyyən planlarımız var. Rüstəm müəllim Ağayev, nazirin müşaviri burada əyləşib, o ixtisasca həkimdir və bu prosesin idarə edilməsinə, belə deyək, idarə edilməsində yaxından iştirak edəcək və məsələnin mahiyyəti ondan ibarət ki, həm məktəbin daxilində, burada bir neçə məsələni istəyərdim, xüsusi qeyd edeyim, həm məktəbin daxilində müəyyən qaydalara və normalara əməl edilməsi, o cümlədən məktəbdən kənarda da, yəni məktəbdə olmayan dövrdə də hər bir vətəndaşımızın, hər bir valideynin, hər bir fərqi yoxdur insanın davranışının bu prosesə təsirini istəyərdim, vurğuluyum. O mənada ki, biz başa düşməliyik ki, ola bilər ki, ilk baxışdan, belə deyək, hansısa marketdə, ictimai nəqliyyatda və yaxud deyək, mağazada maska taxmamaq məktəbə gəlməklə əlaqəli görsənməsin. Amma biz bu məsuliyyəti başa düşməliyik ki, məktəblərin ənənəvi qaydada davam etməsini istəyiriksə, təbii ki, hər birimiz, hər bir vətəndaş verilmiş, qoyulmuş qaydalara ciddi şəkildə riayət etməlidir və bu məhz bu halda bu cür planın reallaşması mümkündür. Eyni zamanda mən məktəbin daxilində də istəyərdim bəzi məsələləri diqqətinizə çatdırım. Məktəbinin dostu layihəsinin iştirakçıları, siz onları bura daxil olanda gördünüz. Təxminən 500 nəfərə qədər, Rüstəm müəllim daha geniş məlumat verər biraz sonra, məktəblərdə istər şagirdlərin gündəlik əsasda hərarətlərinin yoxlanılması, hərarəti olan şagirdlərlə bağlı düzgün epidemioloji işin görülməsi ilə bağlı əlaqədar orqanlarla əməkdaşlığın qurulması istiqamətində iş aparacaq. Daha sadə dildə desək, məsələ ondan ibarətdir ki, biz başa düşməliyik ki, virusun yayılmasının qarşısını almaq üçün biz əsasən 3-3-ü vaxtında və düz etməliyik. 1. Vaxtında xəstəliyin yoluxmanın aşkarlanması, 2. Aşkarlanmış halların vaxtında nə qədər tez zamanda mümkündürsə təcrid edilməsi, 3. Təcrid edilmiş insanlarla digər təmasda olan insanların siyahısının müəyyən edilməsi, onların ya xəbərdar edilməsi, ya da müvafiq qaydada müayinə edilməsi. Yəni, bu çox vacib məsələdir. Bu həmişə belədir, təhsildə də belədir. Ona görə bizim tərəfdən bu və ya digər məktəbdə əgər hal müəyyən edilirsə, biz həmin halın valideynlərə məktəb ictimaiyyətində vaxtında çatdırılmasında maraqlı tərəfik. Eyni zamanda da qarşılıqlı olaraq, əgər hansısa ailədə, hansısa valideynin qızdırması varsa, yaxud uşağın qızdırması varsa, həmin gün o uşağın məktəbə gəlməməsinin, belə deyək də, tərəfdarıyıq. Çünki bunun riskli olduğunu istəyirik ki, hamı başa düşsün. Bununla bağlı təbii ki, xüsusi qaydaların olması planlaşdırılır. Bugün mən o qədər detallara getmək istəmirəm vaxtın az olduğuna görə. Amma bu məsələni istəyərdim, vurğuluyum. Eyni zamanda da üçüncü məsələ, bütün bu proses zamanı xatırlatdığım kimi virtual məşqdək və distant deməli, təhsil paralel davam etdirildiyinə görə valideynlərin bu və ya digər formada uşağını məktəbə göndərmək və ya göndərməmək seçimini biz tanıyırıq və bu seçim təbii ki, epidemioloji vəziyyətdən artıq asılı olaraq dəyişə bilər. Belə ki, ictimai müzakirələr zamanında bəzi valideynlər məktəblərin açılmasını təhlükəli hesab edirdi, bəzi valideynlər, əksər valideynlər təbii ki, məktəblərin açılması tərəfdarıydı. Amma yəni, bu seçimin valideynlərə verilməsi baş verəcək. Yəni, valideynlər müvafiq qaydada təhsil müəssisələrini məlumatlandırmaqla öz övladlarının ya distant, online, məsafədən hansı sözdən istifadə etmək yəni, uyğundursa onun fərqi yoxdur. Bu üsulla və yaxud qarışıq üsulla, yəni həftədə 2 dəfə, 3 dəfə məktəbə əyani üsulla gəlib, digər dərsləri və fənləri isə təbii ki, deməli, distant, teledərslər və ya virtual məktəb vasitəsilə almasını valideyn seçə biləcək. Və valideynlərə bu seçimi asan etmək üçün məktəblər olaraq, xüsusilə Bakı, Sumqayıt və Abşeron, Gəncə və digər əhalinin sıx yaşadığı və yoluxma hallarının yüksək olduğu, yüksək ola biləcəyi daha doğrusu bölgələrdə mütəmadi məlumatlandırmanın təmin edilməsini etməyə çalışacağıq desəm, daha düzgün ifadə edə bilərəm fikrimi. Növbəti slayda keçək. Bu da ümumi təhsil müəssisələrini bilirsiniz ki, bir qismi xüsusi təhsil müəssisələri və ya internat tipli
deməli müəssisələrdir. Burada xüsusi qayğı ehtiyacı olan təhsil alanlar üçün nəzərdə tutulmuş müəssisələrdən gedir. Bu müəssisələrdə uşaq bağçaları formatında sentyabr ayının 15-dən oktyabr ayının 1-nə qədər müvafiq plan əsasında oktyabr ayının 1-nə qədər mərhələli şəkildə açılmasını planlaşdırırıq. Burada təbii ki, uşaqlar yataqxanada qaldıqlarına görə fərqli protokollardan istifadə olunur. Amma həmin protokollar hal-hazırda hazırlanmaqdadır və operativ qərargahın tibbi bölməsi ilə razılaşdırılır və bu məsələlər razılaşdırdıqdan sonra ictimaiyyətə təqdim ediləcəkdir. Növbəti məsələ peşə təhsili müəssisələri ilə ali və orta ixtisas təhsili müəssisələri haqqındadır. Peşə təhsili müəssisələrində bildiyiniz kimi təhsil ümumiyyətlə iki komponentdən ibarətdir. Birinci komponent ümumi təhsil komponentidir. İkinci komponent peşə ilə bağlı olan komponentdir. Ümumi təhsil komponenti tamamilə distant və onlayn üzərindən aparılacaq. Peşə komponenti isə oktyabr ayından başlayaraq qısa müddətli kurslar və formatında başlayırıq. Daha sonra isə təbii ki, mümkün olduqca biz deməli bu epidemioloji vəziyyətdən asılı olaraq qrupların və ixtisasların sayını artırmağı planlaşdırırıq, amma yenə də müvafiq deməli qaydalara əməl etməli, yəni sıxlıq, şəxsi gigiyena və s. yəni bu məsələlər həmişə öz yerindədir və dəyişmir. Ali təhsil müəssisələri ilə də bağlı 15 deməli sentyabr tarixindən başlayaraq distant qaydada ali təhsil müəssisələri deməli öz fəaliyyətinə başlamağını planlaşdırırıq. Sadəcə olaraq bir istisna, 1 oktyabr tarixindən deməli birinci kursa qəbul olunmuş deməli tələbələrin ənənəvi qaydada müəyyən universitetlərlə ali təhsil müəssisələri ilə tanışlığı məqsədi ilə deməli ənənəvi qayda onların ali təhsil müəssisələrinə gəlməsi planlaşdırılır. Və təbii ki 15 oktyabr tarixindən isə bu ali təhsil müəssisələrində bəzi ixtisaslar üzrə nümunə verirəm. Təbii ki, hələ ki bu ixtisaslar təsdiq edilməyib. Nümunə olaraq tibb, ayrı-ayrı mühəndislik, laboratoriya işi tələb edən ixtisaslarda həmin ixtisaslar üzrə biz təhsil naziri ilə razılaşdırılmış şəkildə bəzi ixtisaslar üzrə ali təhsil müəssisələrinə əyani təhsilin müəyyən protokollar əsasında təşkilinə müəyyən belə deyək də icazələrin verilməsini planlaşdırırıq. Yenə də 2 noyabr tarixindən sonra vəziyyətdən asılı olaraq qərar fərqli verilə bilər. Və yekunda mən istəyərdim ki, 3 məsələyə diqqəti yetirim. Birinci məsələ sinif daxili normalar, sinifdə şagird sıxlığı normalarıdır. Bununla bağlı bəzi rəqəmləri istərdim diqqətinizə çatdırım. Ümumilikdə ölkədə deməli fəaliyyət göstərən 4439 məktəbdən cəmi deməli biz 182-sində 1500 və ya daha çox şagird təhsil alır. Digər məktəblərimizdə isə şagird sayları əsasən aşağıdır. Ümumiyyətlə deməli bizim 53% məktəbimizdə və yaxud 2335 məktəbdə şagird sayı 200 nəfərdən azdır. Digər 47% və 2104 məktəbimizdə isə şagirdlərin sayı 200 nəfərdən çoxdur. Yəni ümumilikdə şagird sıxlığı ilə bağlı biz ölkə səviyyəsində elə də ciddi problemlə üzləşəcəyimizi düşünmürük. Amma bununla bağlı daha detallı əgər təhlilə baxsaq, sinif tərəfindən mən bilirəm ki, ictimaiyyətdə daha çox həmişə siniflərdə şagird sıxlığı məsələsi müzakirə olunan mövzudur. Amma rəqəmlərə baxsaq, biz görərik ki, bizim cəmi 338 sinifimizdə şagird sayı 40-dan yuxarıdır. Yəni, bunlar bizə problemli siniflər kimi görünür. O mənada ki, bu siniflərin şagird sayının 2-yə yoxsa 3-ə bölünməsi sualı var. Amma yerdə qalan 99.5% siniflərimizdə şagird sayı 40-dan aşağıdır. Yəni, həmin siniflərdə yarım qruplardan danışanda biz 20 nəfərdən az danışırıq. Şagird sayının 30 nəfərdən az olduğu siniflər təxminən 93.3% təşkil edir. Yəni, ümumilikdə bizdə şagird sıxlığı bir çox siniflərdə problem deyil. Yəni, biz daha çox
ayrı-ayrı lokal məktəblərdən, Bakı və Abşeron ərazisində yerləşən məktəblərdən, xüsusilə də bəzi qəsəbələrin ərazisində yerləşən məktəblərdən danışırıq ki, bu məktəblərin də Bakı Şəhər Təhsil İdarəsi, Abşeron rayon Təhsil İdarəsi tərəfindən belə deyək və yaxud digər yerli idarə etmə orqanları, təhsil idarə etmə orqanları tərəfindən müvafiq planlar əsasında fəaliyyət göstərməsini planlaşdırırıq. Və digər məsələ bizdə sanitar gigiyenik normalardır ki, müvafiq qaydada bu normaların hazırlanması istiqamətində iş gedir. Təbii ki, burada müzakirə olunan məsələlər şagirdlər və müəllimlər tərəfindən maskalardan istifadə olunması, müəllimlərin üst sipərindən istifadə edilməsi, şagirdlər məktəbə daxil olarkən onların hərarətinin ölçülməsi, hərarəti olan şagirdlərin müəyyən edilməsi, izlənilməsi və onlarla bağlı müvafiq addımların müəyyən edilməsi. Eyni zamanda da valideynlərlə bu informasiya mübadiləsinin aparılması nəzərdə tutulur. Planımız ondan ibarətdir ki, 15 sentyabrda məktəbə gələn hər bir şagirdə koronavirus və yaxud COVID-19 virusu ilə bağlı müvafiq təlimatları özündə əks etdirən kiçik soraqçaları verək. Çünki yenə də burada məlumatlı olmaq və mariflənmək olduqca vacibdir. Məncə həm valideynlər, həm şagirdlər, həm də təhsil işçiləri ümumiyyətlə yoluxmanın harada və necə baş verdiyi haqqında nə qədər çox məlumatlı olarlarsa, bir o qədər yoluxma az olar. Kütləvi toplaşma məkanları, yəni bu məsələ də önəmli məsələdir. Belə ki, istər məktəbdə olan bufetlər, istər ayrı-ayrı zallar, ayrı-ayrı kütləvi tədbirlərin keçirilməsi ilə də bağlı müvafiq tələblərin və şərtlərin müəyyənləşdirilməsini planlaşdırırıq. Bunlar da məktəblərə və valideynlərə çatdırılacaq. Məsələn, böyük ehtimal, yenə də belə bir qərar yoxdur, amma böyük bir ehtimal, deyək ki, soyunub geyinmə otaqlarının əgər şəraiti imkan vermirsə, bədən tərbiyə dərslərinin keçirilməsi ilə bağlı buna uyğun qərarlar verilməlidir. Və yaxud bufetlərin işləməsi ilə bağlı, və yaxud yeməkxanalarda şagirdlərə yeməyin verilməsi ilə bağlı. Yəni, bu qədər detallı qaydalar hal-hazırda həmkarlarımız tərəfindən deməli, səhiyyə mütəxəssisləri və operativ qərargahın adiyyatı olan qrupları tərəfindən birlikdə işlənilir və qısa zaman ərzində ictimaiyyətə bu barədə məlumat veriləcəkdir. Sonda mən nəyə qeyd eləmək istəyərdim? Sonda istəyərdim ki, biz ümumiyyətlə təhsil, pandemiya dövründə təhsil haqqında danışırıqsa, iki məsələni xüsusi diqqətdə saxlamalıyıq. Birinci məsələ ehtiyatlı olmaq məsələsidir. Təbii ki, gördüyünüz kimi, açılım prosesi ehtiyatla, yəni ehtiyatlılıq prinsipi üzərində planlaşdırılır. Bu da önəmlidir. Çünki bizim son aylar ərzində təbii ki, həm Azərbaycan hökumətinin belə deyə atdığı addımlar, həm ölkəmizin rəhbərliyi tərəfindən vaxtında və atılmış addımlar nəticəsində müəyyən vəziyyətin stabilləşməsini görürük. Ümumilikdə bizdə vəziyyət hal-hazırda stabildir, amma təbii ki, hamı başa düşməlidir ki, virus hələ də bizimlədir və ehtiyatsızlıq və yaxud onun haqqında unutqanlıq virusun geri qayıtması və vəziyyətin müəyyən mənada pisləşməsi ilə nəticələnə bilər. Amma eyni zamanda da ikinci bizim vacib prinsipimiz gələcəyə ümidli və inamlı olmağımızdır. Çünki biz ümid etməliyik ki və inanmalıyıq ki, bizdə təhsil prosesini və ümumiyyətlə digər dediyimiz normal həyata qayıdış etmək mümkündür. Sadəcə olaraq bunun yeni şərtləri var və bu yeni şərtlərə nə qədər düzgün əməl edəriksə, bir o qədər tez bir zamanda həmin normaya qayıda bilərik. Öz növbəmdə onu da qeyd etmək istərdim ki, təbii ki, bu plandır. Yəni, bu nə deməkdir? Böyük ehtimalla növbəti belə deyək, mərhələlərdə açılıb bağlanmalar haqqında, yəni biraz məlumat istərdim verim, açılıb bağlanmalar nə deməkdir? Yəni, əgər hər hansı bir məktəbdə yoluxmalı baş verirsə, nə baş verir? Sualı yəqin ki, hamınızı maraqlandırır. Yəni, burada məsələ ondan ibarətdir ki, əgər Bakının, misal üçün deyək, Xəzər rayonunda bir məktəbdə kütləvi yoluxma halları varsa, Qaradağ rayonunda hansısa məktəbə bağlamaq bir o qədər məntiqli deyil. Yəni, bu mənada bağlanmalar və açılmalar və məhdudiyyətlərlə bağlı qərarlar daha çox lokal xarakterli olacaq. Lokal xarakterli olmaq o nə deməkdir ki,
yəni uzun müddət ərzində biz əgər hər hansı bir bölgədə, qəsəbədə, kənddə yoluxmalı müşahidə etmiriksə və orada hər hansı bir risk halları yoxdursa, təbii ki, bu sahədə səhiyyə qurumlarının rəyi nəzərə alınmaqla qısa zaman ərzində, yəni burada göstərilən zamandan da daha qısa zaman ərzində ənənəvi təhsilə keçid mümkündür. Amma biz əmin olmalıyıq ki, bizim risklərimiz düzgün qiymətləndirilir və biz vaxtından əvvəl qərarlar vermirik. Yəni 2 həftə daha gec qərar verib düz qərar vermək məncə daha düzdür. Nəinki vaxtından əvvəl tələsik qərarların verilməsi. Eyni zamanda da bu prosesin əksi də mümkündür. Yəni məktəblərin açılandan sonra bu və ya digər formada biz görürüksə ki, bir məktəbdə, 5 məktəbdə fərqi yoxdur. Yenə daha çox biz buna bölgə kimi yox, məktəb olaraq, ali təhsil müəssisəsi olaraq, məktəbə qədər təhsil müəssisə əsasında baxmağın tərəfdarıyıq. Bu və ya digər müəssisədə bir hal, təbii ki, bir hal ola bilər, amma kütləvi yoluxmalar varsa, artıq həmin müəssisə müəyyən mənada yoluxma mənbəyinə çevrilirsə, uşaqlar həmin məktəbdən öz evlərinə virus aparıb, daha yaşlı valideynlərini, nənələrini, babalarını yoluxdurma riski ilə üz-üzə qalırlarsa, bu halda təbii ki, həmin təhsil müəssisəsinin fəaliyyətinin ya bir qədər, ya tamamilə məhdudlaşdırıb, onlayn təhsilə və distant təhsilə keçidi mümkündür. Yəni, biz bu prosesi daha çox dinamik görürük, nəinki, belə deyək də, bir dəfəlik həll olunması ilə bağlı. Amma yenə də vurgulamaq istərdim ki, ümumilikdə təhsil müəssisələri cəmiyyətin bir hissəsidir və böyük bir hissəsidir. Demək olar ki, hər bir evdə, hər bir ailədə təhsillə bu ildə bu və ya digər şəkildə bağlılıq var. Ona görə ümumi cəmiyyətdə davranış, həmin müəyyən edilmiş normalara hər birimiz tərəfdən əməl edilməsi təhsil sistemini daha tez normaya qayıtmasına imkan verəcək və bununla da təhsilimizin həm keyfiyyəti, həm də övladlarımızın oxuması, təhsil alması asanlaşacaq. Hələlik bu qədər, etirazınız yoxdursa mən suallara istəyərdim keçək və birinci olaraq başlaya bilərik. Cəsarət mənim, siz istəsəz. Təşəkkür edirəm. Hər kəs qalanlayıram. Hər kəs salamlayıram. Sərvər Abdullayev İctimai Televiziyadan. İlk olaraq hər bir kəsi yeni təhsil mövsümünə doğru atılan ilk addımla bağlı təbrik edirəm. İki sualım var. Birinci sualım ondan ibarətdir ki, pandemiya dövründən əvvəl paytaxtda işləyib və övladları paytaxtda təhsil alan valideynlər, ailələr vardı ki, xüsusi karantin rejimi tətbiq ediləndən sonra müəyyən səbəblərə görə onlar yenidən rayonlara, qeydiyyatda olduqları rayonlara qayıtdılar. Yeni təhsil mövsümünün, tədris mövsümünün başlaması ilə həmin insanların paytaxta geri dönməsi məsələsi necə tənzimlənəcək? Çünki onlar rayon qeydiyyatı olduqları üçün paytaxta gəlmələri ilə bağlı problemlər ola bilər. Digər sualım da tədris saatlarının azaldılması, təhsil işçilərinin və xüsusilə də müəllimlərin, vaciblərinin əmək haqlarının azalmasına təsir edə biləcəkmi? Çox sağ olun. Təşəkkür edirəm suala görə. Ümid edirəm, işidir. Deməli, birinci sualınızın cavabı mənə elə gəlir ki, ümumi karantin dövrü ilə əlaqəlidir. Belə ki, bildiyiniz kimi bəzi məhdudiyyətlər qüvvədədir. Yəni, sualın iki hissəsi var. Bir hissəsi valideynlərin rayondan paytaxta gəlməsi, ikinci hissəsi uşaqların köçürülməsi məsələsidir. Təbii ki, birinci məsələ müəyyən mənada təhsil məsələsi deyil. Daha çox epidemioloji vəziyyətdən asılı olaraq verilən qərarlardan asılıdır. Amma eyni zamanda belə bir məhdudiyyətlər götürülərsə və valideynlər öz övladlarını ya məktəbdə olar, hələ də qeydiyyatdadırlarsa, həmin məktəbə qaytara bilirlərsə, bilirlər, burada problem yoxdur. Amma ümumilikdə bugün yəni, yeni bir qayda orada gözlənilmir. Yəni, şagirdlərin yer dəyişməsi qaydası adəti üzrə davam edəcək. O mənada ki, əgər valideyn öz övladını X məktəbindən Y məktəbinə keçirtmək istəyirsə, bir, və həmin məktəbdə yer varsa, bu halda mən düşünürəm ki, problem yoxdur. Şərt sadəcə olaraq valideynin gəlməsi şərtidir ki, o da təhsil müəyyən mənada məsələsi deyildir. Yəni, valideyn əgər paytaxta qayıda bilirsə və yaxud qayıtmaq istəyirsə və yaxud qayıtmalıdırsa, təbii ki, öz övladının da məktəbdir. Paytaxtdakı məktəbdə təhsilini davam etdirməsi ilə bağlı bugün hər hansı bir məhdudiyyət yoxdur. Bu, avqust ayının səhv eləmirəmsə 25-dən başlayaraq şagird yer dəyişməsi var. Əmək haqqı ilə bağlı sualınız daha qısa cavabı var. O mənada ki, təbii ki, bunun təhsil verənlərin, müəllimlərin əmək haqqısına heç bir əlaqəsi yoxdur. Bu, sadəcə olaraq
uyğunlaşdırılmış məzmun o deməkdir ki, müəllimlərin həmin həftə ərzində tədris saatlarının sayı artmır və yaxud bəzilərdə heç azalmır da, eyni olur. Sadəcə olaraq müəllim belə deyək, həmin saatları ikiyə bölünməklə tədris edir, yarım qrupa bir, yarım qrupa bir və yaxud da müəyyən, yəni bundan asılı olmayaraq müəllimlərin ənənəvi belə deyək də, əmək haqqı, hesablanma qaydaları və formatı dəyişmir. Əgər hansısa əlavəniz varsa birinci sualınızla bağlı buyurun. Mən birinci sualıma əlavə eləmək istəyirdim. Yəni hazırda valideyn və övladları rayondadır. Lakin həmin uşaqlar paytaxtda məktəb təhsil alırdılar pandemiya dövrünə kimi. Sadəcə təhsil dayandırıldığından onlar yenidən rayona gediblər. İndi onların geri qayıtması üçün, çünki xüsusi karantin rejimi tətbiq edilən, məsələn, paytaxt, Abşeron və Yarımadasına geri çıxış xüsusi postlarla tənzimlənir. Həmin postlarda onlar müəyyən sənədlər ola bilərmi ki, yəni onlara təqdim olunsun, övladının məktəbə dəvət edilməsi ilə bağlı təhsilin? Mən sizi başa düşürəm. Mən deyim ki, sadəcə burada siz ardıcıllıq məsələsi var da, siz birinci övladını görürsünüz, sonra valideynini görürsünüz. Mənim üçün valideyn amma övladın hüquqi qəyyumudur da, onun paytaxta qayıtması üçün şərait yaranmalıdır ki, onun övladı məktəbə getsin. Yəni, izah eləyə bilirəm sizə fikrimi. Yəni, onların dərsə gəlməməyi müəyyən səbəblərdən hələ ki, bir problem yaratmayacaq. Onlar dərsə gəlməməyi demək deyil, onlar öz yaşadıqları yerdə də dərsə gedə bilərlər. Bir, yəni buna heç bir maniye yoxdur. İkinci maniye onlar onlayn dərslərini davam edə bilərlər. Üç, əgər valideynləri iş yeri ilə bağlı, bu və digər fərq, yəni daimi belə deyəndə bu məhdudiyyətlər qalmır. Əgər epidemioloji vəziyyət yaxşılaşırsa, təbii ki, valideynlər geri qayıdırsa, onlar öz məktəbinə qayıda bilərlər. Amma məktəb yeri dəyişməsi ilə bağlı heç bir məhdudiyyət yoxdur. Yəni, valideyn həmin yaşadığı ərazidə də uşağını məktəbə həmin müddətdə göndərə bilər. Burada yəni, mən bir problem görmürəm, çünki Azərbaycanın istənilən kənd və qəsəbəsində məktəb var. Təşəkkür edirəm. Real televiziyasından Aybəniz Məhərəmova. Emin müəllim, ölkə ərazisində kifayət qədər özəl məktəblər də var, hansı ki, həmin məktəblərdə dərs deyən müəllimlər xarici ölkələrdən də gəlirlər. Nəzər alsaq ki, sərhədlər də bağlıdır. Bəs həmin müəllimlərin ölkə ərazisinə girişi necə tənzimlənəcək? Təşəkkür edirəm sualınızı, Yura xanım. Bununla bağlı bildiyim qədəri ilə artıq belə bir prosedur var. Bəzi özəl təhsil müəssisələri birbaşa olaraq operativ qərargaha müraciət edirlər. Təbii ki, müvafiq suallar yarananda Təhsil Nazirliyinə bununla bağlı sorğular göndərilir. Təhsil Nazirliyi sorğuları araşdıraraq, belə deyək də, rəy verir və mən bunda hal-hazırda razılaşdırma prosesi yəni davam edir orada. Sadəcə olaraq özəl təhsil müəssisələri aidiyyatı şəkildə müraciət etməlidirlər xarici vətəndaşların adlarını göstərməklə və əsaslandırmaqla ki, onların gəlməsi niyə görə zəruridir və başqa cür belə deyək də, mümkün deyil. Misal üçün, biz bilirik ki, bir çox özəl təhsil müəssisələrində beynəlxalq proqramlar tədrisi olunur. Həmin beynəlxalq proqramların tədrisi üçün deməli, sertifikatı olan, beynəlxalq sertifikatı olan müəllimlər və yaxud ana dil, ingilis dili olan müəllimlər mütləq olmalıdır. Belə hallarda, belə müraciətlər olarsa, istər Təhsil Nazirliyi olaraq, məsələn, biz də prosesin belə deyək də, müvafiq qayda baxılmasına şərait yarada bilərik. Sadəcə o müraciət olunmalıdır. Düşünürəm ki, bu hallar o qədər də kütləvi deyil, amma biz o qədər çox sayı adamla danışmırıq. Edirəm, çox sağ olun. Siz sağ olun. Azərbaycan televiziyası Mahmud Abdullayev. Sualım Emin bəyidir. Emin bəy, ümumiyyətlə, ali təhsil məsələlərindən bağlı fikir səsləndirildi ki, distans şəklində başlayacaq təhsil. Lakin birinci kurslar gələ biləcəklər ümumi təhsil məsələlərinə tanışlıq məqsədi ilə. Birinci kurslar, yəni sentyabrın 15-dən itibarən onların gəlişi universitetə necə prosedur necə olacaq? Yəni, hər gün onlar gələcəklər, yoxsa həftədə bir neçə dəfə gələcəklər? Bu proseduru istəyərdim ki, dəqiqləşdirək. Və ümumiyyətlə, distant təhsil tətbiq olunacaq, yəni bütün ali təhsil məsələlərində. Burada hansısa ödənişlərdə güzəşt nəzərdə tutulubmu? Yəni, ödənişli əsaslarda təhsil alan tələbələr üçün təhsilin distant şəkildə təşkil olunduğuna görə müəyyən güzəştlər nəzərdə tutulubmu? Bunu öyrənmək istəyərdim. Təşəkkür edirəm sizə. Deməli, birinci sualınızla bağlı, bildiyiniz kimi məhz pandemiya dövrü ilə əlaqədar olaraq qəbul prosesi də müəyyən mənada ləngimələr oldu və bu səbəbdən birinci kursların da universitetlərə, ali təhsil müəssisələrinə qeydiyyatı prosesində ləngimə labüddür və gözləniləndir. Ona görə məhz sentyabr ayının 15-dən yox, oktyabr ayının 1-dən başlayaraq bu prosesin həyata keçirilməsini planlaşdırırıq. O ki, qaldı bu prosesin necə baş verməsi? Təbii ki, bu kütləvi yox, daha çox növbəli və həmin
dediyimiz deməli sosial məsafənin gözlənilməsi, eyni anda binada X saydan çox adamın olmaması belə deyə şərtlərini gözləməklə baş verəcək. Həmçinin o cümlədən də bir müddətdən sonra yenə də bu situasiyadan asılı olacaq. Əgər situasiya imkan verərsə, təbii ki, ənənəvi təhsil formasında, situasiya imkan verməsi, onda distant təhsil formasında təhsilin davam edilməsidir. Yəni məntiq bundan ibarətdir ki, birinci kurs tələbələri ali təhsil müəssisəsinə gəlir, tanışlıq prosesindən keçir, prosesi başa düşür ümumiyyətlə ki, mühazirə nədir, belə deyək də, təhsil necə təşkil olunur, nədən ibarətdir, ondan sonra distant təhsillə davam edir. O ki, qaldı güzəşlərlə bağlı, mən sizin sualınıza cavab olaraq istərdim bəzi məsələləri səsləndirim. Belə ki, bildiyiniz kimi, hal-hazırda ümumiyyətlə təxminən 113 min, belə deyək, Azərbaycanda, 176 min üzr istəyirəm tələbədən 113 minə yaxını ödənişli təhsil alır və ödənişli təhsil alan tələbələrin müəyyən, deməli, bir hissəsi, rəqəmi də deyə bilərəm sizə, deməli, 15209 nəfəri müvafiq qaydada deməli yardımlar belə deyək də ödənişləri dövlət tərəfindən ödənilib sosial həssas qrup olaraq. Burada məsələ nədən ibarətdir? Mən istəyirəm biz düz başa düşək, çünki bəzi hallarda bütün tələbələrə güzəştin edilməsi ədalətli hesab edilir. Bəzi hallarda isə bu güzəştin kimə edilməsi sualı vacibdir. Bildiyiniz kimi birinci mərhələdə, yəni bu 15209 nəfərlə bağlı qərar verilərkən ehtiyac meyarı əsas götürülüb. Çünki pandemiya dövründə heç də bütün tələbələr və ailələr eyni şəkildə, belə deyək, iqtisadi və yaxud da sosial itkilərə və yaxud təsirlərə məruz qalmayıb. Bu mənada düşünürəm ki, hətta güzəştlərin olması belə bu məhz ehtiyac meyarı üzərindən olmalıdır. Nəinki hamıya olmalıdır. Bu vacib məsələdir. Çünki hamıya güzəştin edilməsi İlkin baxışdan çox müsbət səslənsə də, uzun müddətli vədədə təbii ki, biz ali təhsil müəssisələrinin fəaliyyətinin dayanıqlığı, xüsusilə maliyyə dayanıqlığı ilə bağlı düşünməliyik cəmiyyət olaraq və belə deyək də, təhsil işçiləri olaraq və həmçinin, yəni bu hamımızın marağındadır ki, ali təhsil müəssisələrinin maliyyə dayanıqlığı təbii ki, ödəniş haqları ilə əlaqədardır. Amma verilmiş situasiyada sosial cəhətdən belə deyə ehtiyacı olan tələbələrə 15209 tələbəyə deməli 13 milyon manata qədər yaxın vəsait bildiyiniz kimi ölkə rəhbərliyinin müvafiq sərəncamı və Nazirlər Kabinetinin müvafiq qaydalarına əsasən ödənilib. Növbəti semestrdə də bu davam edəcək. Bundan əlavə olaraq 17200 tələbə yəni bu tələbələr də ödənişli əsaslarla oxusalar da, onların da məcburi, xüsusilə məcburi köçüşün və digər sosial həssas qrupa aid olan tələbələrin ödənişi dövlət tərəfindən həyata keçirilir ki, toplam olaraq bu 32 minə qədər tələb edir. Və yenə də belə deyək, bunu nəzərə almalıyıq ki, pandemiya dövrü təbii ki, ailələrə, insanlara müəyyən mənada negativ təsir edib və bu təsir danılmazdır. Amma bunun müqabilində müəyyən güzəştlər və müəyyən köməkçiliklər artıq göstərilib və müvafiq qaydalara uyğun olaraq növbəti semestrdə dediyim kimi göstəriləcək və həmin qaydalar qüvvədədir. Birinci kursda da ali təhsil müəssisələrinə gələn tələbələrə, belə deyək, həmin qaydalar şamil edilir. Daha sonrası isə səmmi olaraq daha sonra olan vəziyyətdən asılı olacaq. Yəni, biz başa düşməliyik ki, ümumiyyətlə, çünki pandemiya dövrünün nə vaxt bitməsi də bir o qədər aydın sual deyil. Bunun bitməsi daha çox müəyyən mənada bizim davranışımızdan yenə də asılıdır, nəinki hansısa başqa faktordan. Təbii ki, hamı istəyir ki, bu tez bitsin. Ümid edirəm ki, sualınıza cavab verdim. Təşəkkür edirəm. Təşəkkür edirəm. Telegraf Media Group Aysel Azad. Birinci sualım, Cənab Nazir, siz əvvəldə qeyd etdiniz ki, mart ayından ölkədə təlim-tədris işləri dayandırıldı. Distant təhsilə keçid zamanı müəyyən problemlərlə rastlaşdıq ki, istər texniki cəhətdən, istər internet paketləri cəhətdən problemlər yaşadıq. Məhz bu tədris ili başa çatdıqdan sonra bu müddət ərzində qeyd etdiyim problemlərin aradan qaldırılması üçün hansısa müzakirələr aparıldı mı? Məsələn, regionlarda xeyli sayda uşaqlar təhsil alırlar ki, onların kompüter, planşet, internet paketləri ilə təmin olunması üçün hansısa bir tədbirlər görüləcəkmi?
Və ikinci sualım isə kurslar barədə danışmadıq. Tədris kursları var ki, istər dil kursları, istər məktəbə hazırlıq, onların fəaliyyəti necə təşkil olunacaq? Mümkünsə bu barədə məlumat verərsiniz. Təşəkkür edirəm. Sağ olun xanım, minnətdarım hər iki sualınıza görə. Deməli, birinci sualınızla bağlı, təbii ki, bu sualın sadə cavabı yoxdur. Çünki biz 1 milyon 600 min təhsil alandan və 200 min təhsil verəndən danışırıq ki, yalnız ümumi təhsil sistemindən danışıram. Onlar Azərbaycanın müxtəlif bölgələrində, deyək, 2000, bəzi hallarda 2000 metr dəniz səviyyəsindən yuxarı olan dağlıq məktəblərində oxuyurlar və yaşayırlar. O cümlədən də biz başa düşürük və anlayırıq ki, ölkədə internetin və onlayn təhsilin belə deyək, tədrisi keyfiyyət baxımından daha da yaxşı ola bilər. Bunu da başa düşürük. Eyni zamanda mən istərdim ki, tam səmimi olaraq bunu da qeyd edim ki, mart ayının 3-dən başlayaraq bu günə qədər pandemiya dövründə yaranmış zərurət və ehtiyaclar məsələbəbindən təhsil sistemində elektronlaşma və rəqəmsallaşma son deməyək də, yəni heç vaxt olmayan bir sürətlə davam edir. Yəni bu öz-özlüyündə bir imkandır hətta mənə görə. Misal üçün onu qeyd edə bilərəm ki, cəmi 2 ay ərzində, aprel-may aylarında 1 milyondan artıq şagird və 100 mindən artıq müəllim e-mail əldə edib və virtual məktəbə qoşulub və o cümlədən distant təhsilə ən azı qoşulma imkanı əldə edib. Müqayisə üçün deyim ki, mən özüm təhsil nazirliyində təxminən 7 ildən biraz artıqdır müddət işləyirəm. Həmin müddət ərzində biz dəfələrlə buna cəhd göstərsək də, müəyyən mənada elə də böyük maraq olmadığına görə bəzi hallarda cihazlar olmayan, yəni mən düşünmürəm internet və cihazla bağlı nəsə dəyişib, sadəcə olaraq öyrənmə ehtiyacı ilə bağlı situasiya dəyişdiyinə görə insanların belə deyək də, ehtiyacdan irəli gələrək davranışında biz əsaslı dəyişikliyi görürük və çox qısa zaman ərzində 1 milyon insanın və 100 min müəllimin, 1 milyon yəni şagirdin və 100 min müəllimin e-mail ilə əhatə edilməsi öz-özlüyündə düşünürəm ki, irəliyə böyük addımdır. Yəni, fərqi yoxdur, bu hansı səbəbdən baş verib. O ki, qaldı başqa məsələlərlə bağlı. Biz distant təhsil deyəndə təbii ki, yalnız onlayn təhsil nəzərdə tutmuruq və təhsil nazirliyi olaraq artıq mart ayında biz bilirdik ki, və tək biz yox, səmimi olaraq bir çox, hətta inkişaf etmiş ölkələrdə də əvvəl təhsil onlayn internet üzərindən təşkil olunsa da sonra bu, belə deyək, televiziya üzərinə keçirildi və milli dalğalarda yayımlanmağa başladı. Biz də təhsil nazirliyi olaraq mart ayından məncə bu ehtiyacı başa düşdük və çox qısa zaman ərzində deməli 2125 teledərs ötən il bizim şagirdlərə təqdim edildi. Bu ildə bundan daha artıq bəlkə dərslərin çəkilməsi və təqdim edilməsini planlaşdırırıq. Həmkarlarım, bu zalda oturan həmkarlarım, bilirəm ki, teledərslərin çəkilməsində məsələ bu məktəbdə kifayət qədər böyük belə deyək, bir kollektivin işi sayəsində bu mümkün oldu. Amma eyni zamanda da teledərslərin də məzmun baxımından şagirdlərimizə faydalı olduğunu düşünürəm. Bu da yəni irəliyə doğru bir addımdır və artıq mart ayına qədər biz bu prosesi davam etdirsək, faktiki olaraq bizdə bütün siniflər üzrə, bütün fənlər üzrə bir illik video məzmun hazır olur və həmin video məzmunun dərsliklərə inteqrasiya edilməsi ilə bilirsiniz ki, artıq 280-ə qədər elektron dərsliyi var. Yəni, həmin video dərslərin dərsliklərə inteqrasiya edilməsi ilə uzun müddətdə biz kifayət qədər böyük sayda elektron məzmun yaratmış oluruq. Yəni, bu da pandemiya dövrü ilə əlaqədardır və müəyyən mənada bizim üçün yaxşı xəbərdir. O ki, qaldı şəbəkəyə qoşulma və alət məsələsi. Xanımın sualında bu məsələdə öz əksini tapdı. Burada da bir mənalı deyil. Yəni, bir tərəfdən mən düşünmürəm ki, hamıya planşet paylamaq məsələnin həll yoludur. Birinci, bu təbii ki, düzgün qiymətləndirilməlidir. İkinci, həmin planşetlərin idarə olunması, orada məzmunun olması özü bir sualdır. Mən düşünürəm, bizim buradakı yanaşmamız pandemiya şəraitində daha çox təbii ki, problemləri qabartmaq və onları söyləmək lazımdır. Biz də onları başa düşürük və çalışırıq ki, həmin problemlərin həlliyinə uyğun öz imkanlarımız çərçivəsində addımlar ataq. Amma eyni zamanda biz o problemlərdən danışmalıyıq ki, onları qısa müddətdə həlli mümkündür. Yəni, mənə görə yəni, bu məsələ çox vacibdir. Qeyd etmək istərdim ki, bizim ilk dövrdə
özel şirketlerle kurduğumuz əməkdaşlıq sahəsində təxminən 30 min bir, 10 mində bir müəllimə, ümumilikdə 40 min müəllimə internet paketleri verilmişdi. Bu proses yenə də davam etdiriləcək. Yəni, ən az internetə çıxış olmayan müəllimlərə biz bu paketlerin təqdim edilməsi istiqamətində iş aparırıq. Özel şirkətlərlə. Eyni zamanda məhz bu paketlerin verilməsi müəllimlərin fəaliyyətinə də düzgün qiymətləndirməyə bizə imkan verir. Çünki müəllimlərin nə etdiyini, hansı fəaliyyətlə məşğul olduğunu izləyə bilirik və həmin fəaliyyətə uyğun olaraq düzgün digər addımlarımızı müəyyənləşdiririk. Bundan sonra isə yenə də burada mənim məndə yaxşı xəbər odur ki, virusun yayılması coğrafiyası ilə internetin əl çatan olması coğrafiyası arasında tam bir başa alaqası, bir-birini yani izah etməsə də müəyyən amma oxşarlıq var. Bu mənada ki, əsasən bu bölgələrdə virus belə deyək də daha az yayılıb, harada ki, internetə daha az çıxış var. Və bizim ümidimiz ondan həm də ibarətdir ki, əgər həmin bölgələrdə risklər belə deyək, üzə çıxmarsa, müəyyən mənada yoluxmaları olmazsa, daha qısa müddət ərzində ənənəvi təhsilə keçmək mümkün olar. Hətta bu gün bizim nümayiş etdirdiyimiz belə deyək də planlan daha sürətli planla, çünki hər bir halda həmin planınla irəliləmə sürətini epidemioloji vəziyyət müəyyən edir. Təşəkkür edirəm. İkinci sual da var idi, sərfəcə dəqiqə. İkinci sual, üzr istəyirəm, tədris kursları ilə bağlı idi. Tədris kursları ilə bağlı məsələ belədir. Mən bugün yəqin ki, bu məsələyə toxunmaq istəməyəcəm. Çünki niyə görə təhsil, tədris kursları ümumilikdə bilirsiniz ki, bir var təhsil müəssisəsi hüquqi nöqtəyi nəzərdən, bir də var təhsil müəssisəsi olmayıb tədrislə məşğul olan qruplar. Təhsil müəssisələri lisenziya fəaliyyəti ilə məşğul. Bugün biz təhsil müəssisələrindən danışırıq. Digər yəni təhsil müəssisəsi olmayan amma tədris mərkəzləri də təbii ki bizim həm iqtisadiyyatımızın həm də təhsil sistemimizin müəyyən mənada ayrılması hissəsidir. Bununla bağlı operativ qərargahda daha çox gigiyenik sanitar qaydalar nəzərə alınmaqla müvafiq qərarlar veriləcək. Çünki həmin müəssisələr daha çox sahibkarlıq subyektləridir. Biz həmin prosesin bir hissəsi müzakirənin, amma bununla bağlı düşünürəm qərar verildikdə ictimaiyyətə çatdırılacaq və inanıram ki, qısa zaman ərzində bu qərarla tanış olacaqsınız. Buyurun, növbəti sual varsa. Hə, buyurun, hanım. Buyurun xanım, işləyirsiniz. Nailə Balayeva, Reuters agentliyi. Mən bu ödənişli universitetlərdə ödənişli oxuyanlara müəyyən güzəşləndirilməsi məsələsini bir daha qayıtmaq istəyirəm. Yəni mart ayında Azərbaycanda bir koronavirusa dəstək fondu yaradıldı və bu dəstək fonduna pul ayıranlar arasında bir xeyli Azərbaycanın ali məktəbləri də var idi, universitetlər də var idi. Yəni yaxşı olmazdımı buna ayırdığı, yəni bu vəsait qədər elə ən yaxşı güzəş öz tələbələrinə edəcəyi bir güzəşli olardı. Yəni ödənişlərində müəyyən azalmalar, müəyyən güzəşlilər daha az hissəsini ödəmək kimi imkanlar yaradaydılar. Və yaxud bax, siz deyirsiniz ki, 15 universitetlərin yəni maliyyə vəziyyətini nəzərə alaraq daha çox adama daha çox güzəş edilməsinə baxılmadı. Yəni 15209 rəqəm açıqladınız. Amma yəni razılaşırsınız ki, distans təhsil zamanı universitetlərin kommunal xərcləri azalır, deyək, işıq pulu deyək, az ödəyirlər və yaxud su pulu və yaxud digər kommunal xərclər və bu da müəyyən ekonomiyalara da yəni imkan verir. Bax, bu ekonomiyalar həcmində öz təhsil haqlarına universitetlər ödənişli əsaslı olan təhsil haqlarına müəyyən direktivlər edə bilərlərmi? Ümumiyyətlə, bunu nazirlikdə müzakirə etmişsinizmi? Sonra siz epidemioloji durumdan danışdınız. Dediniz ki, yəni maska taxmaqlara təbii vacibdir gələn şagirdlərin və ya spirtdən istifadə etmək və s. Bunların təminatı dövlət tərəfindən həyata keçiriləcək? Yoxsa elə valideynlər yəni sinif fondları kimi bir şeylər düzəldir? Bunları öz vəsaitləri hesabına almalı olacaqlar. Bir də kurslarla bağlı həmkarının sadəcə olaraq sualını əlavə etmək istəyirəm. Biz bununla haqqını sizə vermədik. Çünki dəfələrlə mən özüm qərargahın mətbuat konferanslarında bunu qaldırmışam və bizə deyiblər ki, bununla bağlı təhsil naziri açıqlama verəcək. Ona görə bir artıq bir konsensusa gəlin ki, adamlar bilsin bu kurslar açılacaq ya açılmayacaq. Təşəkkür edirəm. Sağ olun xanım, suallarınıza görə minnətdaram. Deməli, ardıcıllıqla, birinci sualınızla bağlı. Baxın, burada bir neçə məsələni siz qeyd elədiniz. Biz məncə birinci güzəşt sözü və belə deyək də yardım sözünü ayırd eləməliyik. Çünki güzəşt və yardım bunlar fərqli anlayışlardır.
hər ikisi də maliyyə ilə bağlı olsa da, o mənada ki, biri hər hansı bir halda təhsilin, deməli, təhsil haqqının azaldılması anlamına gəlir mənə görə güzəşt, amma yardım o demək ki, o təhsil haqqını kimsə həmin adam ödəyir, həmin adam da onu ali təhsil müəssisəsinə ödəyir. İkinci məsələ burada məncə ondan ibarətdir ki, hətta belə güzəşlər və yaxud yardımlar olanda bunlar kim olmalıdır və yaxud hansı meyar əsasında olmalıdır, biz bunda çox diqqətli olmalıyıq. Üçüncü məsələ isə sizin qeyd elədiyiniz kimi ali təhsil müəssisələrinin maliyyə dayanıqlığıdır, yəni maliyyə prosesidir. Hər üç məsələyə istəyərdim ki, bir yerdə baxaq. Nə mənada? Birinci, o mənada ki, baxın, yardımın və ya güzəştin kimi olunması ilə bağlı bir neçə seçim var da. Bəzi hallarda müxtəlif fikirlər səslənir. Misal üçün, gəlin güzəşti ən yaxşı oxuyanları edək. Amma biz burada diqqətli olmalıyıq. Niyə görə? Çünki yuxarı nəticə göstərən şagirdlərin adətən, yəni bu dünyanın hər yerində belədir, bir çox ölkələrdə belədir, müəyyən mənada heç də hamısının ehtiyacı olmur. Yəni bu mənada ehtiyacı olmayan və yaxud maliyyə durumu, sosial-iqtisadi durumu o qədər də pis olmayan insana siz güzəşt edirsiniz, amma və yaxud yardım göstərmiş olursunuz. Amma həmin yardıma ehtiyacı olan, belə deyək, pandemiya dövründə bu və ya digər formada iqtisadi zərər görmüş ailəyə həmin yardım göstərilmiş olmur. Yəni, biz burada ehtiyaclı olmalıyıq ki, həmin yardımlar ehtiyac meyarı üzrə müəyyən olunur, yoxsa, belə deyək də, bacarıq meyarı üzrə müəyyən olunur. Bir tərəfdən artıq biz bacarıq meyarı üzrə bu, belə deyək, maliyyələşməni dövlət sifarişi müəyyənləşəndə edirik. Yəni, əgər tələbə daha yüksək bal yığıbsa, təbii ki, o pulsuz təhsil alır. Yəni, bu bir dəfə dövlət tərəfindən ödənilir. Həm də təqaüd alır təbii ki, yəni dövlət sifarişi alırsa təqaüd alır. Amma ikinci dəfə ona, yəni güzəştin olunmasındansa, həmin maliyyə vəsaitinin belə deyək, ehtiyacı olan insanlara ödənilməsini mən şəxsən daha düzgün və ədalətli hesab edirəm. Nəinki bunu hamıya etmək baxımından. İkinci məsələ, yəni bunun müəssisələrin maliyyə tutumu vasitəsində də, yəni yenə də, yəni biz mənə elə gəlir ki, hər bir adama 5%, 10% güzəştən danışanda bir o qədər bəzi insanların həyatını o qədər dəyişmirik. Yəni, nə mənada dəyişmirik? Çünki elə ailələr var ki, onlar ümumiyyətlə, mən dediyimiz bu 15 min ailə hansı ki, əsasən hər iki valideyni, deməli, işsiz olan və yaxud hər iki valideyni əlil olan və yaxud bir valideyni əlil, bir valideyni işsiz olan, yəni bu kateqoriya aid olan ailələrə 10% güzəştin edilməsi olan həyatını